Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda ağır qəza baş verdi. Göyçay-Ucar avtomobil yolunda ağır qəza baş verib. Günün xəbərləri APAYA istinadən xəbər verir ki, qəzada 3 nəfər ölüb, 1 nəfər isə ağır yaralanıb. Bildirilir ki, Kia markalı avtomobil idarə etməni itirərək kanala düşüb. Əraziyə Göyçay təcili tibbi yardım briqadasının əməkdaşları və polis cəlb olunub.